Ver kardeş, ver. Biraz qabağa, biraz qabağa, biraz qabağa, biraz qabağa. Hop, hop. Yaxşıdır. Salam Ereç kardeş. Başın çok olacak. Ne olur ki? Yox, yani deyirəm nə qədər qalırsa qalsın da problem yoxdur kardeşim burada. Sağ ol. Məlim, sadı bir manat de. Sağ ol Fuad Bey. Bəli. Bankdan narahat edirdik. Kredisin ödənişin vaxtından bir hafta keçib. Ödəniş nə vaxt olacaq? Bala, mən işlərimlə bağlı heç ölkədə deyiləm. Biraz ölkə xaricindəyəm. Norveçdəyəm mən. Nə qədər qalıb ki onun krediti? 7 ay məndə. Oğul, başına dönüm. 7 ay, 7 ay nədir ki mən dayın nələri bağladım. Hara verin maşını? Bir telefonla danışır. Tez elə qardaşım da nədir yox. Fuad bəy. Bala, başına dönüm. 7 ay nədir ki sənin dayın nələri bağlamayıb. Narahat olma. Gələcəm, həll eləyəcəm. 3-4 günə gəlirəm ölkəyə. Oldu, oldu, oldu qardaş. Oldu, oldu. Çox sağ olun. Yenə kimə nə pülüyürdün? Ayıb da, sən qardaşın nə vaxtsa kiməsə pülüyür. Tez elə yolu bağla. Yox, yox, tez elə. Yolu bağlayım. Yolu bağlama, ver dala gir bura. Hə, gəl üstü. Belə verəm yəsən. Belə elə belə gir. Polnu, polnu eş. Hoppa, gir. Oy, bilmirəm. İnanırsan, bilmirəm nə edəcəm, necə edəcəm. Düzünü? Necə? Səncə mən onlara necə deyə bilərəm ki, mənimlə evlənmək istəyən oğlan məni restoranda tək qoyaraq başqa qıza evlilik təklif elədim. Məni də tək qoydu, yox. Нет, нет, я не смогу сказать это, Нара. Yox. İnanırsan, fikirləşməkdən уже dəli olmuşam. Нара, я тебе попозже перезвоню, да, окей? Не-не-не, все нормально, her şey yaxşıdır. Просто ağlıma bir fikir gəldi. Sənə zəng eləyəcəm, yaxşı? Давай, целую. Saxlayasan? Не знаю. Машина здесь, это... Bilmirəm hələ. Zalim qızı, Azərbaycan dilində bilirsən bunu danışsa bayaqdan. Mən də özümü qoymuşam klonluğa. Saadı bir manatdır, zəhmət olmasa ödənişi də qabaqçadan. Okey. Hədi, gəlləm də. Nə qədər çıxım? Lazım deyil, Ninadız da üçün. Çox sağ. Qalsın sənə. Üzr istəyirəm. Eşidirsən, adı necə oldu? Adım Fuad, nə olub ki? Fuad. Fuad. Sən saat neçədə çıxırsan işdən? Saat neçədə boşsan? Yəni maşına görə narahatsansa heç bir problem mən burada... Yox, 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 yox. Yox da, deyirəm maşına görə narahat deyiləm. Sadəcə olaraq, olar ki, sən, mən bir yerdə maşında oturaq və söhbətləşək. Bən? Yəni, xanım, belə pismasın, siz mənlə nə danışasınız ki? Deyirəm, otur maşında danışarıq da. Yaxşı, başa salacağım sənə. Davay. Xanım, indi fikirləşirəm, mənim heç elə geyimim də yoxdur. Narahat olma, mənlikdir. Mən sənə həm geyim alacağım, həm də pul verəcəm. Mən indi bilə-bilərəm o məbləq nə qədərdir, yoxsa... 500. 1000. Yaxşı. Hazırsan? Konechno. Nə edirsən? Yəni, məşq eləyirəm. Мамочка. Пап. Тамам. Ничего, сын, кызым. Яхшиям, чох саулун. Мам,
Hop. Bu benim nişanlımdır. Fuat, tanış olun. Anam de anam. Ne tersen? Salam bir kişi. Salam aleyküm. Benim bir kişi elde değilsin. Burada ne diyormuşuk ki? Keçek oturaklarım, keçek içeri. Buyurun, gel. Gel. Mam, necədir? Beğendin? Şu saplarım, sıkı Дочка, почему отец во главе стола не сел? Мам, не обращай внимания, это просто у них такие обычаи, пожалуйста. Надир. Анам, да, анам. Yani nəzərə al ki, mən heç öz anama bu qədər ana demirəm, ha. Yani bunları nəzərə al. Nə qarsan, ağır. Qızım. Da, baba. Mən çox xoşbaxtım. Senin yanında sevdiğin insan var. Ты сама прекрасно знаешь. У меня нет разницы, кто человек по националисту. Лишь был хороший человек. А теперь мы тогда будем встать. Сказать нехороший просто. Да. Aksakal, ümumiyyətlə mən jizim boyu bir şeyin tərəfdarı olmuşam. Mujik kimi yaşa, mujik kimi öl. Düzdür, həyatda indi sənin pulun, paran, imkanın olmaya bilər. Amma sən mujiksənsə, gərək təmiz yaşayasan. Həyatda gərək öz zakonların olsun. Heç vaxt, heç vaxt indi darüzmeni yaratmayasan. Heç vaxt. Əgər pravsansa, gərək elə axırat anda prav gedəsən. Düzdür, üstünə indi bəzi hallarda ola bilər ki, naiz eləsinlər, amma heç vaxt Şuqat, şuqan niyə düşməyəsən? Heç vaxt, heç vaxt. O bir kino var, Aqsaqqal. Rusların kinosu. Pasmatrili də. Çörni Bumir. Orada 4 dənə cədə qara maşın sürürlər. Orada biri yaxşı kəlmə deyir o birisinə kinoda. Deyir ki, yaxşı eşit qulaq. Deyir, nimi takiye, jizin takaya. Pa, jizini takaya. Sən sözdəki qüvvətə bax. Elə bax, elə bu yerinə çəkər. Jizin Takayadan sonra mən elə istəyirəm bu sağlığı qaldırım. Yaxşı qardaşların, yaxşı insanların, yaxşı dostların şərəfinə. Dik qaldıraq saqqal. Ağzına qarmışdı, nəfəsimi kəsmişdi. Fuad, atamdır da. Qız, mən də biləndən atandır. Doçka. Da, bab. Я очень рад, что ты создашь семью. С таким замечательным парнем. Аллах, хоть как-то раз не сойдет. Спасибо. Здорово. Ki geldiniz. Fuad beni özü yola salacak. Хорошо, вы не волнуйтесь. Когда едете, обязательно мне позвоните. Yani iki ay yine gözlürüm ha. Yani ne vaxt gelseniz, yani kapı açıqdır sizin gözlerinizde. Kişi. Çevrelme, görüşeceğiz yine. Anam. Sağ olun, yaxşı ol. Bəlkə bir dənə şirniyyat çaqaz edək. Şirniyyat vaxtıdır. Sən canım, qoy bunu. Götür sən. Onu bir dəqiqə saxla, bir şey deyim. Sən haqqındır. Bilirəm, amma... Nə amma? Bilmirəm, belə şeylərdir, necə bilirlər.
bugün bütün burada olanlar, sənin valideynlərin, sən. Düzü, mən çoxdan da belə ailə şəraiti görmürdüm. Bir anlıq elə bildim ki, mən rayona qayıtmışam. Uşağım. Ora qaçıram, bura qaçıram. Mamam mənə yemək çəkib. Rəhmətli atam da bir anlıq elə bildim ki, mənə öyüd nəsiyyət verir. Mən çoxdan da belə ailə münasibəti görmürdüm. Həm sən də gözəl qızsan, həm də təksən. Mən elə gəlir ki, bugün bizim aramızda kiçik bir münasibət yarandı. Valideynlərin də mənə gördü, tanıdı. Özü də gördün ki, məni də çox istədilər. Yox, mən başa düşmürəm. Yəni, demək istəyirəm ki, iki aydan sonra valideynlərin qayıdanda təzə bir adam axtarmayasam. Bugün burada baş verən bu teatrı mən reallaşdırmaq istəyirəm. Necə? Reallaşdırmaq? Ne gülürsən? Heç nə, heç nə. Əsəbimdən gülürəm prosto. Yəni, bu dediklərin zarafat deyil mi? Yox. Yox? Sən deyəsən, başın qaçıb, yəni mən səninlə. Bu kostümü görürsən, bu kostümü da mən sənə almışam, Bu kostümsu sən heç kimsən. Kimsən də sənə baxırsan, dinə. Heç kim, adi parkovşik. Mən istəsəm, sən kimisinin 50-sini yığaramı bura. Bilirsən, kimsən də sən. Dinən, dinən. Mən məcbur olmasaydım, sənə yaxınlaşmazdım. Səninlə danışmazdım. Bilirsən bunu. Dinən ki, bu bir zarafatdır. Şo, uca əsəbimdən partlayıram. Götür bunları. Pulu götür. Nə baxırsan mənə? Götür pulu. Götür, get. Səni görmək istəmirəm. Get də. Davay, davay. Nə baxırsan? Dur. Dur, get. Get, nə baxırsan? Get. Oy, çox gülməli sənisən. Ay Allah. Günümə bax da. Kısaca Fuad. Turetski seriallara biraz az bax, okey?